Dekabrın 14-dən 22-sinə kimi Nizami küçəsində Bakı Şəhər İcra Hakimiyyətinin Ticarət və Xidmət Departamenti yarmarka təşkil edib. Yarmarkada dekabrın 20-sində satışdan əldə olunan gəlir kimsəsiz və ailə himayəsindən məhrum olmuş uşaqlara sərf ediləcək. Biz lalkar uşaqlar üçün, yardım üçün gəlmişik bura. Bütün tanınmış firmalar yəni, köməkliyə eləyir, içində sevom olmaqla. Yəni, qrupa var, hamı təşkilə əlindən artıq eləməsində, həm də 20% indirimimiz var. Bütün mallara bütün yardım etmək üçün bütün uşaqlara yardım edirik. Bazar gününə kimi olmadı. Bu gündə konsertimiz var. Həm də kuponlarımız olacaq belə bir şey. Kampaniyalarımız olacaq. Hər mağazalar özlərindən yəni hədiyyələr verəcəklər uşaqlar üçün, qaliblər üçün. Pulların yarısı gedir uşaqların fonduna. Bəli, didomlara. Bir zamanda bizim özümüzün birbaşa təmas qurmaq imkanımız olur. Yəni biz bilirik ki, deyək ki, oxucuların əsasən bizdən gözləntiləri nədir? Onların deyək ki, oxumaq istədiyi kitablar nədir? Və eyni zamanda onlar da xəbər tuturlar ki, bu qədər Azərbaycan dilində deyək ki, nəşr olunan kitablar var, hansı ki, bu vaxta qədər onların bunlardan xəbəri yox idi. Yəni bu mənada bu yarmarkanın tanıtmaq baxımından çox böyük əhəmiyyəti var. Genişləndirmək lazımdır ki, insanlar hər bir yerdə kitab görsün. Və effekti də var. Hər bir insan gəlir burada öz səviyyəsinə uyğun, öz maraqlarına uyğun kitab tapa bilirlər. Və biz də onlardan birbaşa ünsiyyətdə oluruq. Yəni, çox gözəl işdir. Dəstəkləyirik, sevirik və sevinirik.